Mən Azərbaycan mediasında və xüsusilə siyasətdən kənar mühitdə təkrarlanan və əzbərlənən narrativləri eşitdim. Yeni heç nə eşitmədim. Məsələ burasındadır ki, Rusiyanı böyük güc saymaq, mən həmişə deyirəm, Rusiya böyük güc deyil artıq. Görünməyə çalışır. Rusiya artıq İran kimi proksi qüvvələrdən istifadə edir. Afrikada, Latin Amerikasında, Cənub-Şərqi Asiyada özü artıq birbaşa geosiyasi böyük konfrontasiya qarşı durmağa getməkdən çəkilir. Biz hansı Rusiyadan danışırıq ki, Şimali Koreyanı öz orbitinə daxil etmək üçün Kim Çin Inla getdilər, danışıq apardılar, Şaygu getdi, Skabeyevə gedib canlı translyasiya elədi, adını qoydu dünyada ilk dəfə və söhbət bunlar hamısı mişural ruslar deyil, göründü. Əsas məsələ mərmi almaq məsələsidir. Yəni bu Rusiya siyasətinin özünü, amma əslində biz nədənsə onu duruq ki, 19-cu əsrin ilk 10 illiyinə qədər, ikinci dekadasına qədər həmişə siyasət iqtisadiyyatı müəyyənləşdirirdi. İndi isə iqtisadiyyat siyasəti mənim. Bütün dövlət başçılarının əsas marağı iqtisadi maraqlar. Bu bir. İkinci məsələ Paşinyan müstəqil deyil. Bu çox söz çevirik biz bu sözü. Dünyada müstəqil olan dövlət başçılarını bax bir əlimin barmaqlarından saya bilərəm. Vəssalam. Bütün postsovet məkanında yalnız İlham Əliyev müstəqil dövlət başçısı sözün əsl mənasında öz siyasətini yürüdür, öz sözünü deyir. Mən Azərbaycan vətəndaşı olduğum üçün demirəm bunu. Mən xaricdən Azərbaycana tez-tez baxıram və bunu görürəm. Yəni mən uzaqdakı long observer deyirlər də elə bir görürəm. Məsələ bilirsiniz nədir? Biz gəlin arzularımızla reallığı qarışdırmayaq. Regional dövlətlərin 3+3 formatı Azərbaycanın çox uğurlu geosiyasi gedişidir. Bu gediş nədən ibarətdir? Problemi həm siz deyir, tamamilə düz deyirsiniz qlobal səviyyədə, həm regional səviyyədə həll etmək üçün biz bunu edirik. Amma gəlin görək, regional səviyyədə bizdən başqa kim müstəqil mövqe ortaya qoya biləcək? Paşinyan deyir ki, marionetdir. Ona qalsa Gürcüstan hakimiyyəti ondan da artıq marionetdir. Gürcüstan hakimiyyəti bu dəqiqə çox bəsit analogiya aparsam, suyu üfrə-üfrə içir, çünki Avropaya birləşmək məsələsi gündəmdədir. Bidzinya İvanişvili xarici agentlər haqqında qanun, sonra Salome Zurabişvilinin impeachmenti və s. və s. və s. Bu daxili siyasi məsələlər olduğuna görə Gürcüstan çox ehtiyatlı hərəkət edir həm Avropa İttifaqına, həm ABŞ-ı sinirləndirməmək üçün. İkinci məsələ ondan ibarətdir ki, Gürcüstanla Rusiya bərabər hüquqlu və bərabər səlahiyyətli tərəf kimi danışıqlar masasında oturmaları üçün Gürcüstanla Rusiya arasında köklü geosiyasi problem Abxaziya və Cənubi Osetiya öz həllini tapmalıdır. Əgər Gürcüstan öz ərazisindəki bu problemi həll eləyə bilirsə və üstəlik heç bir geosiyasi yükə malik olmayan bir ölkə, biz onu sadəcə regional tərəfdaş kimi bu işə çağırırıq. Gürcüstanın tərəfdaşlığını Ermənistan qəbul etməyəcək. Çünki Ermənistanla Gürcüstan arasında hələ üstü açılmayan Samsıq-Cavaxetiya problemi var, Axalkalakiya problemi var və bu problem bir gün mütləq partlayacaq. Buna şübhəniz olmasın. İrana gəldikdə isə, İranın Cənubi Qafqazda situasiyanın düzəlməsində qətiyyən marağı yoxdur. İranın hansı vasitəçi olduğu, hansı simaya malik olduğunu biz Şuşanın alındığı gün gördük. Yadınızda isə Yaqub Məmmədova vəd verildi danışıqlar olacaq və Levon Tripatrasyan danışıqlara gəlməzdən 1 saat 40 dəqiqə əvvəl Şuşanın işğalını əmr vermişdi və bunu 2 ay bundan qabaq etiraf elədi. Yəni İranın vasitəçiliyinə inanmaq, Arizona kərtənkələsinin Kalahari səhrasında uçmasına inanmaq kimi bir şeydir. Onu gəlin özümüzü aldadaq, deyək ki, İran vasitəsidir. Və ən sonda, Rusiyanın bölgə vasitəsilə Afrikaya çıxması, bu köhnə narrativlərdir, bunu da bundan əvvəlki verişdə dostumuzun təriflədiyi Dugin ortaya gətirmişdi. Dugin yaxşı Sumqayıtda domino oynamağa layiq bir adamdır. Yəni bu sistemin özü, geosiyasi konstruksiyanın özü Rusiyanı Türkiyə vasitəsilə Afrikaya çıxacaq. Gəlin xəritəni gözümüzün qabağına gətirək. Türkiyənin cənubunda Suriyadır, onun bu yanında İraqdır, ondan bu yana Livandır, Erdaniyadır və s. Bu tərəfdə Pakistandır, Əfqanistandır, Pakistandır, Hindistandır. Hamısı ABŞ-ın bilavasitə geosiyasi dabanının altındadır. Rusiya necə çıxacaq? Hansı yolla çıxır? Bircə yolu var Rusiyanın. Zəngəzur dəhlizi reallaşır, Türkiyə vasitəsilə, Türkiyə bayrağı altında re-export kimi mallarını çıxardır. Hal-hazırda Rusiyanın qazını, neftini biz şəfqətimizdən və humanizmimizdən irəli gələrək
onun gazını ve neftini öz neftimiz gibi harica çıxarır. Bu da polişinel sirdir, heç kese sir deyil. Ve Avropanın da Rusiyanı dağıdacağız, sökəcəyik, yiyəcəyik deyən Avropa Rusiyanın gazını da alır, neftini de alır, her bir şey alır. Rusiyanın geosiyasi güc olmasına gəldikdə isə Rusiyanın iqtisadiyyatının rəqəblərinə baxaq, ümumsənaye məhsuluna baxaq, ümumdaxili məhsuluna baxaq, hərbi potensialına baxaq. Bir ölkə ki, Mars'a missiya göndərir, o missiya yoxa çıxır və missiyanın harda olduğunu da hələ bilmirlər. Bir ölkə ki, kosmik kosmosun fəthində birinci dünyada olan adam, bu dəqiqə Jeff Bezos, Amazon şirkəti belə onu qabaqlayır. Yəni biz sadəcə onu bilməliyik ki, mən sizinlə o fikirlərlə razıyam ki, bizim uğurumuzu heç kəs istəmir. Heç kəs istəmir ki, o piroga növbəti bir rəqib gəlsin. Heç kəs istəmir ki, Azərbaycan, heç kəs deyəndə mən biraz patetik deyirəm, söhbət bəhs etdiyimiz ölkələrdə gedir. Onlar istəmirlər ki, Azərbaycan güclənsin, ordusu güclənsin, xalqı güclənsin. Qaldı ki, insan haqları, demokratiya, bunlar hamısı bilirsiniz, çox yaxşı parıldayan, amma içi boş olan, Çin istehsalı olan bir əşyaya bənzir. Amerika insan haqlarından danışırsa, niyə Saudi Arabistanı haqqında bir kəlmə demir ki, orada konstitusiya yoxdur, qadınlar avtomobil sürməyə keçəli icazə verdilər? Niyə Bəhreyn haqqında danışmır? Niyə Papua Yeni Qvineya haqqında danışmır ki, seçki müşahidəçilərini yillər orada, söz nəsil mədəzində, hannibalizmdir? Niyə bu arada danışmır? Yox, konstitusiyon hüquqlarından danışırıqsa, əzim, İsrailin konstitusiyası yoxdur. Yox, əgər Azərbaycanın daxili işlə qarışmaq, siz dediniz, daxili işlə qarışmaq BMT nizamnaməsində insan haqları və digər üç məsələdən qarışa bilərlər. Budur. Yəni, biz özümüzü sıxmaqla ona baxmaq, görən o bizə necə yanaşır, görən İspaniya bizə necə yanaşır, yanaşsın. Fransa çox bizdən danışdı, buyurun, Bakıda neokolonizmlə bağlı konferans keçildi və Korsika nümayəndələr dünyada ilk dəfə, 1963-cü ilin iyulun 18-dən bu yana ilk dəfə Korsika öz nümayəndəsini beynəlxalq bir tədbirə yolladı. Və mən sizə əmin edirəm, belə gedərsə Azərbaycanda Korsa dilinin tədris mərkəzləri açılacaq və mən şəxsən Korsika xalqının milli azadlıq mübarizəsini dəstəkləyirəm və siz də onu dəstəkləməyə çağırırım. Niyə də yox?